Seçkilər total saxtakarlıq şəraitində, ciddi qanun pozuntuları şəraitində keçdi. Mən 25-ci seçkilərdə iştirak edirəm, hələ belə bir abırçılığa rast gəlməmişdir. Dairələrin bir neçəsinin bildiyiniz kimi nəticələri ləğv edilib və tələbə baxımda ondan ibarət ölkədə bütün seçki dairələrində vəziyyətin olduğu üçün bütün seçki dairələrində nəticələr ləğv olunsun. Amma konkret götürdükdə ayrı-ayrı seçki dairələrində hüquqi prosedurlar davam etməlidir. Bildiyiniz kimi biz burada olan namizədlər 9 saylı Binəqədi 2-ci seçki dairəsinin namizədləriyik və 9 saylı Binəqədi 2-ci seçki dairəsində seçkilər ölkənin digər yerlərindən fərqlənmədi, əksinə daha pis formada, daha razılatlı bir şəkildə, bir çox murdar, iyrənc bir şəkildə seçki keçirdilər. Sıravi məntəqə üzvündən tutmuş, dairə sədrinə qədər bu prosesin içində oldu, yerli icra hakimiyyəti bu prosesin içində oldu, namizədin özü, yapı namizədi Kamaləddin Qafarov bu prosesin içində oldu, duranlar, Yeni Azərbaycan Partiyası bu prosesin içində oldu, iyrənc prosesin içində oldu. Eyni zamanda hakim ailəyə yaxın bir adamın adı hallandırıldı. Ona görə də mən açıq deyirəm ki, Çingiz Qənizadənin dairəsini ləğv eləmək rahatdır. Ümür Ələmovun dairəsini ləğv eləmək rahatdır. Ən əsası prezidentin qohumunun adı hallandırılan, Kamil Əliyevin adı hallandırılan bir dairənin, yəni Kamaləddin Qafarovun qalib elan edildiyi dairənin nəticəsinin elan olunması bu testdir. Mərkəzi Seçki Komissiyası həyatında heç olmasa bir dəfə bu testdən, bu imtahandan ləyaqətlə çıxmalıdır. Ona görə vaxtınızı çox almaq istəmirəm. Binəqədi 9 saylı Binəqədi dairəsinin namizədləri birgə bəyanat imzalayıblar seçki tanımamaqla bağlı, yeni seçkilə keçirilməsi ilə bağlı. Bununla bağlı sözü Günel xanım Səfərovə verirəm. Buyurun Günel xanım. Çox sağ olun. Elşad müəllim ətraflı məlumat verdi. Mən sizə bəyanatın mətnini oxuyacağam. Daha sonra da nəticələrlə bağlı DSK-nın, MSK-nın qanunsuz apardığı işlər haqqında məlumat verəcəm. Bəyanatı oxuyuram. 9 saylı Binəqədi 2-ci seçki dairəsindən 9 fevral 20-ci il Azərbaycan Respublikası Milli Məclisi Kənar Seçkiləri namizədlər olaraq seçki günü aktiv müşahidə etdiyimiz ciddi qanun pozuntuları, karusellər, topa şəkildə bülütenin seçki qutularına atılması, müşahidəçilərin seçkini izləmək imkanlarının məhdudlaşdırılması, müşahidəçilərə təzyiq göstərilməsi, səs vermə hüququ olmayan şəxslərin kütləvi surətdə mənzil istismar sahələrindən alınan saxta arayışlar əsasında səs vermədə iştirakı, bülütenlərin sayılması prosesində müşahidəçilərin kənarlaşdırılması və protokolların sürətlərinin seçki qanunvericiliyinə uyğun olaraq verilməməsi halları tərəfimizdən aşkar olunmuşdur. Yuxarıda göstərilənləri nəzərə alaraq 9 saylı Binəqədi 2-ci seçki dairəsində total saxtakarlıq və qanun pozuntuları şəraitində keçirilən seçkilərin seçicilərin iradəsini nəzərə alınmaqla seçkilərin nəticələrinin rəsmi qaydada tanımadığımızı bəyan edir və yeni seçkilərin keçirilməsini tələb edirik. Qeydə alınmış namizədlər kimlər bunu imzalayıb? Elşad Musayev, Əboş Vəliyev, Elnur Qasımov, Rəşad Rızayev, Günel Səfərova, Neymət Kərimli, Ülvi Həsənov və Akif Nağı. Bizim dairədən 15 namizəd var idi. Biri Hanyanın namizədi olan Kəmaləddin Qafarov idi. Və deyək ki, bizim hər birimiz seçki komissiyasına, mərkəzi seçki komissiyasına özümüzün şikayətlərimizi verməyimizə baxmayaraq, bütün ictimaiyyətdə bu faktlar işıqlanmasına baxmayaraq 9 saylı Binəqədi 2-ci seçki dairəsinin adı çəkilmir. Biz anlamırıq bu insanlar və bu seçkini keçirən saxtakarlar nədən çəkinirlər, nədən qorxurlar. Elşad müəllimin fikrinin davamı olaraq onu demək istəyirəm ki, 3-5 dairənin ləğv olunması nə islahatdır, nə də seçkilərin normal keçirilməsi deməkdir. Bugün biz öz bəyanatımızı Elşad müəllimlə mənim birgə hazırladığımız şikayəti Mərkəzi Seçki Komissiyasına təqdim eləyəcək və biz az da olsa biraz ümid eləyirik ki, bu şikayətlərə baxılacaqdır və biz bütün mətbuat orqanlarını marifləndirəcəyik, informasiya göndərəcəyik nəticələrlə bağlı. Haşiyə çıxmaq istəyirəm ki, dünən dairə seçki komissiyasına bir şikayət verəndə bizi müzakirəyə dəvət etmədilər. Heç bir rəsmi bulmadan bizə belə bir gülməli məktub verilib ki, siz bu iclası çəkə bilərsiniz, canlı çıxlandıra bilərsiniz. Buna görə də biz sizi dəvət etmirik. Buradan da müraciət edirəm MSK-ya, DSK-ya bizim rəsmi verdiyimiz məktubu versinlər. Görək biz harada bunu göstərmişik. Digər bir məsələ,
Siz yəqin ki, Facebookdan, sosial şəbəkədən izləmişik ki, namizədin döyülməsi, müşahidəçilərin döyülməsi, mənim müşahidəçilərimə fiziki zorun tətbiqi bütün demək olar ki, namizədlərin nailinə məhdudiyyətlər yaradılıbdır. Amma rəsmi qərardan ibarət ki, siz özünüz özünüzü döymüsünüz, özünüz bu ixtişasa səbəb olmuşsunuz. Yəni, olduqca gülməli, heç bir hüquqi əsası olmayan, seçki adına qara ləkan bir bizə qərar təqdim edir. Birlikdə hamı şikayəti verəcək və bəyanatı da təqdim eləyəcək. Əgər kimsə istəyirsə, namizədlərdən öz sözünü desin. Mən də birinci onu qeyd edeyim ki, dostlar, Günel Xamda Erşad bəy də bildirdilər. Azərbaycan tarixində həqiqətən belə bir yabırçı, belə bir yabırçı seçki olmayıbdır. Ən azı mənim yaşım qədər son 15 ildə seçkilərdə müxtəlif müşahidəçi, namizəd, vəkil iştirak eləmişəm, amma həqiqətən belə bir yabırçılıq mən görməmişdim. Namizədin döyülməsi, mən özümə qarşı riski zorakılıq olmuşdu məntəqədə, jurnalisti bizim məntəqədə döymüşdülər. Başqa bölgələrdə müşahidəçiləri saçlarından tutub sürülürlər, boğurlar. Bizim dairədə başqa bir məntəqədə müşahidəçini Kamaləddin Heydarovun rəsmən, onun videoları var, biz ona yavaş-yavaş yayınlayacaq, şikayətlərin içində təqdim eləmişik. Kamaləddin Heydarovun səlahiyyətli nümayəndələri müşahidəçini döyürüyə aparırlar. Yəni, belə bir biavırçı seçki baş veribdir. Kamaləddin Heydarov yoxsa Kamaləddin Qafarov? Özür istəyirəm, Kamaləddin Qafarov. Hamı onu elə Heydarovna səs salıdı bütün seçki prosesi dövründə, çünki millət vəkili olaraq ümumiyyətlə onu heç kəs tanımır. Yəni, o adam 4 il yarım bu dairədən, 9-cu dairədən deputat olubdur, amma o adamı ümumiyyətlə ərazidə heç kim tanımır. Mən onu qeyd edeyim ki, proses başlayandan əslində Kamaləddin Qafarovla bağlı ciddi pozuntular baş vermişdi. Hazırda bizim onunla bağlı məhkəmə şikayətlərimizlə davam edir. Dünən Ali Məhkəmədə onun bizim kasasiya şikayətimizə baxıldı. Bu şikayət ondan ibarət idi ki, Kamaləddin Qafarov prosesə başlayanda, imza vərəqələrini təqdim edəndə əmlak və gəlir deklarasiyasını təqdim edibdir dairə seçki komissiyasına. Biz onu tələb elədik ki, bu adamın adında jurnalist araşdırmaları var və bu adamın adında şirkətlər var. Amma bununla bağlı nə dairə seçki komissiyası, nə aidiyyət qurumlar, nə Kamaləddin Qafarovun özü heç bir açıqlama vermirlər. Bunun özü ciddi pozuntuydu seçkin şəffaflığından, seçkin namizədlərə bərabər uyğun yaradılmağınla bağlı. Biz bu deklarasiyaları tələb elədik, amma onunla bağlı bizə heç bir cavab vermədi, bəhanələr verdi. Dairə seçki komissiyası, mərkəzi seçki komissiyası bu qanun pozuntusuna şərik oldu, eləcə də Ali Məhkəmə və Apellyasiya Məhkəməsi. Ona görə də seçki günü də nələr baş verib bunu hər kəs görübdür. Bizim dairədə də ölkədə ən çox biabırsılıq olan dairələrdən biri idi. Demək olar ki, hər məntəqəyə Kamaləddin Qafarovun qoçuları girirdi. Orada namizədlərə, müşahidəçilərə, kim ki orada seçkin şəffaf keçirilməyini, səslərin şəffaf sayılmağını tələb edirdisə, həmin insanlara qarşı fiziki zorakılıq tətbiq olunur. Bu məsələlərlə bağlı da biz Prokurorluğa, Daxili İşlər Nazirliyinə və Mərkəz Seçki Komissiyasına şikayətlərimizi vermişik. İndi də buradan açıq şəkildə bəyan edirik ki, 9-cu dairədə seçkilər ləğv olunmalıdır. Məzahir Bənovun çıxıb insanların qarşısında elan eləməyi ki, biz sevindik, biz o insanların etirazını gördük, bizim xoşumuza gəldi. Sosial şəbəkələrdə insanların aktivliyi, seçki pozuntularını yaymağı bizim xeyrimizədir. Buyurun, Məzahir Pənov, biz də kifayət qədər video yaymışıq və bundan sonra da yayacaq və sizdən tələb edirik ki, 9-cu dairənin nəticələri ləğv olunsun. Çünki bu dairədə çox böyük seçki biabırçılığı baş verir. Əgər sizin tələbləriniz yerinə yetirilmərsə, istər MSK tərəfindən, istər prokurorluq tərəfindən atacağınız hüquqi addımlar? Hüquqi addımlar, onsuz da biz bu məsələlərlə bağlı ən azı 7-8 namizəd şikayətlərini veribdir. Məhkəmə prosesləri məndə başqa şikayətlərlə bağlı artıq başlayıbdır. Yəqin ki, digər namizədlərlə... Məhsul şikayətlər eləmişik. Çox üzr istəyirəm. Oradakı müəllimlər, saxtakarlıq eləyən insanlar, xüsusilə 115 saylı məktəbin direktorunu buradan vurgulamaq istəyirəm ki, oradakı müşahidəçilərin namizədin döyülməsinə şərait yaradan, baxmayaraq ki, qapılar bağlanmışdır və sayım prosesi gedirdir. O saxtakarlığa mani olan insanları döydürmək üçün orada qoçu dəstəsini Kamaləddin Qafarovun qoçusunu içəri buraxdı və o insanlara fiziki zorakılıq tətbiq etdi. İnsanın heç bir vəsiqəsi yox idi, insan bilmirdi kimdir. Biz baxmayaraq ki, o həmin o
qapının ağzında polislərə yalvarırdıq ki, girin içəri, orada belə hallar baş verir. Heç kəs buna reaksiya vermədi. Biz o müəllimlərlə bağlı, məktəbin direktorundan bağlı Təhsil Nazirliyinə də şikayət eləmişik. Əlavə edim ki, bizim hər birimiz demək olar ki, Avropa İnsan Hüquqları Məhkəməsinə də gedəcək. Əgər bizim şikayətimiz təmin olunmasa. Çünki əlimizdə olan faktlar sadə saxtakarlıq faktları deyil. Bizim dairəmizdə baş verən əsasən saxtakarlıq sayım prosesi zamanında oldu. Necə ola bilər ki, sual ünvanlayıram, 10 müşahidəçi 120 nəfər qeyd aparıbsa, 10 müşahidəçi eyni anda, amma 680 nəfər bülüten çıxır orada. Yəni, bu mümkün olan bir şey deyildi. Biz də ərazidə işləyirik. O insanların seçki aktivlik səviyyəsini bilirik. Gəlin 2010-cu ildəki seçki statistikasına baxaq və biz bu saxtakarlığı görürük. Buradan əlavə bir məsələ demək istəyirəm, xüsusilə vurgulamaq istəyirəm ki, yəqin ki, siz İlham Əliyevin çıxışına oxudunuz, dedilər ki, əgər saxtakarlıq olubsa, narazılıq varsa, bunu göstərsinlər, bu etirazı göstərsinlər. Biz də buradan etiraz olaraq göstərdik ki, bəli, Azərbaycanda seçkilər total şəkildə saxtakarlıqla keçirilibdir və 9-cu dairədə də saxtakarlığın demək olar ki, pik nöqtələrindən biri baş veribdir. Nəinki saxtakarlıq qanun pozuntuları, fiziki zorakılıq və insan döymək halları vardır. Buna görə də bizim hər birimiz axıracan bu mübarizəni aparacaq. Əgər dairə ləğv olunmasa, müxtəlif aksiyalarda keçirəcəyik, hüquqi prosesi də davam etdirəcəyik. Bir məsələ də toxunun. Deməli, bildiyiniz kimi bu yapın namizədi Kamaləddin Qafarov görüş keçirdi, orada jurnalistləri döydürdülər. Vurdular, yıxdılar, belə çox köbu surətdə, heç kəs saymaz bir formada. Bu, əslində baxanda dövlətə meydan oxumaq idi. Bu, İlham Əliyev şəxsən sizə meydan oxumaq idi. Deməli, adam təsadüfi bir adamdır. Siz bu təsadüfi adamı kiminsə yanında işləyir, kiminsə zapozdur, zorla gətirir, parlamentə oturduracaqsınız. Bu, Azərbaycan dövlətçiliyinə təhqirdir, Azərbaycan xalqına təhqirdir, bu seçicilərə təhqirdir. Mən demişəm, dəfələrlə misal çəkmişəm, bir də misal çəkim. Yuli Sezar öz atını gətirib, Yuli Sezar öz atını senator titulu verib gəl, parlamentə oturmuş. İndi nədir? Kim biri zapozunu gətirib oturduracaq, birini atını gətirib oturduracaq, biri üzr istəyirəm, eşkəyini gətirib oturduracaq. Olmaz bir şey. Ən əsas, yekunda bir də deyirəm ki, 8 namizəd bu seçki dairəsində seçkilərin nəticəsinin ləğv olmasını tələb edir. Eyni zamanda mən ölkə prezidenti cənab İlham Əliyevə bir də müraciət edirəm. Bu testi başqa dairələri bilmirəm. Amma burada birbaşa sizin adınız sallanır. Burada birbaşa sizin ailə üzvünüz adı hallanır. Əgər və dövlətçidə meydan oxuyan təsadüf bir adam parlamentdə özünü apara biləcək qabiliyyətdə, kapasitədə olmayan bir adamı zorla buradan keçirəcəksiniz. Kim onu qəbul edirsə, kim yeyirsə, biz namizədlər onu qəbul eləmirik. Sona qədər mübarizə aparacaq. Ona görə bu testdən xahiş edirəm, ölkənin rəhbəri də ləyaqətlə çıxsın, namizədlər də ləyaqətlə çıxsın, Mərkəzi Seçki Komissiyası da ləyaqətlə çıxsın. Jurnalistlərə, hamıza təşəkkürümü bildirirəm, çox sağ olun. Eşad bəy, son bir sualım var. Siz Kamaləddin Qafarovun gəlirlərinin gəlir deklarasiyasını əldə etmək üçün müraciət etmişdiniz və MSK sizə rəsmi olaraq nə cavab verdi? MSK rəsmi olaraq heç bir cavab vermir. Əslində baxanda o başdan ayağa onun həyatı, ondan sonra fəaliyyəti, maliyyə fırıldaqları ilə bağlı yüzlərlə yazılar gedib, çizilib. Amma bir şey var ki, Mərkəzi Seçki Komissiyası bu gəlir deklarasiyasının bağlı heç nə vermədi. Adam birbaşa məşğul, deməli, deputatlıq fəaliyyəti ilə məşğul olub. Adam onkologiya mərkəzində deməli, orada direktor müavini vəzifəsində işləyir. Adam eyni zamanda Azərmet digər o maliyyə, üzr istəyirəm, dərmanlar şəbəkəsinə, apteklər şəbəkəsinə, ümumiyyətlə o sahəyə nəzarət edən bir adam olur. Yəni, gəlir deklarasiyasını Mərkəzi Seçki Komissiyası qorxaraq, hansısa səbəbdənsə deyə bilmərəm, yoxlamadı, araşdırmadı. Ülvi bəy də bununla bağlı bayaq çıxışında dedi. Ona görə hesab edirəm ki, Mərkəzi Seçki Komissiyası buraxdığı səhvləri üstünü örtməməlidir. Əksinə, buraxdığı səhvlərdə nəticə çıxarmalıdır. Tez 9 saylı Binəqədi 2-ci seçki dairəsində verilir. Qaran dairələrə o qədər də əhəmiyyətli deyil. Yəni, Mirələməvi çıxartdın, Çingiz Gənizadəni çıxartdın, Ağamalını çıxartdın. Yox, burada birbaşa hakim ailənin adı hallanır. Ona görə bu seçki dairəsində Azərbaycan hakimiyyəti imtihan verməlidir. İmtihana görə necə kəsiləcəklər, yoxsa qiymət alacaqlar. Sağ olun, təşəkkür edirik. Sağ olun. Rəşad müəllim. Mən Rəşad Rzayev, deməli, Türkiyə Cumhuriyyətində təhsilimi ölkə başçısının çağırışına görə Türkiyə Cumhuriyyətində təhsilimi yarımçıq qoyub vətənə qayıtdım. Çünki şəffaf və demokratik seçki keçirəcəyinə inandım. Və seçkilərdə iştirak elədiyi çox aktiv təbliğat kampaniyamız oldu, təşviqat kampaniyamız oldu. Buradan hər kəsə, bütün Binəqədi sakinlərinə öz təşəkkürümüzü bildiririk ki,
hər kəs aktiv şəkildə iştirak elədi. Halbuki 5 il ərzində hətta mən özüm də yəni millət vəkilimizi, deputatımızı tanımamışıq. Ona görə də hamı aktiv şəkildə bizim arxamızda oldu və bizə səs verdi. Təəssüflər olsun ki, nəticələr çox fərqli oldu. Şəxsən seçkilərdə mən özüm də iştirak elədim, öz komandamızla, müşahidəçilərimizlə, məşvərətçilərimizlə, vəkillərimizlə və şəxsən öz gözümün şahidi oldum ki, hayasızcasına necə saxtakarlıqlar olundu. Mən inanıram ki, ölkə başçısı bizim bu səsimizi eşidəcək. Burada saxtakarlığı edənlər, saxtakarlığın qurbanı olanlar, onlara təlimat verənlər hər kəs cəzalandırılacaq. Yəni, qısa bunu demək istəyirəm.